Mən Tariyel, 25 yaşım var. Astigmatizm xəstəliyindən əziyyət çəkirdim. Gözüm kəskin zəif görürdü. Sol gözüm 10%, sağ gözüm 15% görmə qabiliyyətindədir. Mən sivil doktorun, sivil həkimin yanına yaxınlaşdım. Eksimer lazer əməliyyatı ilə əməliyyat olundum. İndi isə gözüm hal-hazırda 120% görmə qabiliyyətinə malikdir. Sivil həkimə minnətdarlığımı bildirirəm, təşəkkürümü bildirirəm. Çox sağ olun.